Noyabrın 17-sində Rusiya Prezidenti Vladimir Putin Rusiya 24 telekanalına müsahibəsi zamanı bəzi məqamlara aydınlıq gətirib. O bildirib ki, beynəlxalq hüquqa əsasən Qarabağ həmişə Azərbaycanın ayrılmaz hissəsi olub. Rusiya Prezidenti eyni zamanda Qarabağ üzrə Rusiya-Türkiyə müşahidə mərkəzindən də danışıb. Vladimir Putinin müsahibəsi və bu müsahibənin gələcək Rusiya-Azərbaycan münasibətinə təsiri barədə müzakirələrimizi Milli Məclisin deputatı Hikmət Babaoğlu ilə davam etdirəcək. Xoş gəlmisiniz Hikmət müəllim. Çox sağ olun, təşəkkür edirəm. Hikmət müəllim, Rusiya Prezidenti Dağlıq Qarabağın Azərbaycana aid olduğunu bir daha vurğuladı və bununla da 100 ildir ermənilər tərəfindən spekulyasiya edilən bu məsələyə son qoydu, bir dəfəlik son qoydu. Ümumiyyətlə, Rusiyanın birinci şəxsinin dilindən bu fikrin səslənməsi bölgədə və dünyada Azərbaycana münasibəti necə dəyişəcək? Çox sağ olun. Əslində, Rusiya Federasiyasının prezidenti bir sıra mühüm mesajlar veribdir və onların içərisində düşünürəm ki, ən əhəmiyyətli olanlardan biri Dağlıq Qarabağla bağlı olan məsələdir ki, onun Azərbaycanın tərkib hissəsi olmasını bir daha Rusiya Federasiyasının prezidenti, həm prezident kimi, həm də ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri kimi, həm də bütövlükdə Ermənistan-Azərbaycan münaqişəsi və Dağlıq Qarabağ problemi ilə bağlı ənənələri olan, diplomatik ənənələri olan, siyasi ənənələri olan bir dövlət başçısı kimi bu məsələyə son qoymuş oldu. Niyə biz deyirik ki, son qoymuş oldu? Və burada mən düşünürəm ki, bir ifadəni ayrıca seçib o fikrin içərisindən götürmək lazımdır. Çünki beynəlxalq hüquqa görə bu tamamı ayrı bir şeydir, bu çox yaxşıdır. Amma bir də həmişə olubdur Azərbaycanın Dağlıq Qarabağ ifadəsi nə deməkdir? Bilirik ki, biz SSRİ qurulanda özünü Çar Rusiyasının varisi elan etmişdir və SSRİ dağılandan sonra da Rusiya Federasiyası özünü Sovet İttifaqının varisi elan edibdir. Yəni, burada dövlətçilik ənənəsi bütövdür, tamdır. Bu məntiqdən biz Ermənistan-Azərbaycan Dağlıq Qarabağın kökünə insək və bütövlükdə Ermənistanın regionda dövlət kimi formalaşdırılması tarixinə insək. Görəcəyik ki, burada ənənə var və bu ənənə nədən ibarətdir? 1920-ci ildə Dağlıq Qarabağla, yəni sizin qeyd etdiyiniz kimi, 100 il əvvəlki mübahisələrə son qoymaq məsələsində şərh eləmək lazımdır. Biz hələ bilirik ki, Münhen Təhlükəsizlik Konferansında Azərbaycan Prezidenti ilə Ermənistanın baş naziri arasında olan debatda bu məsələ müzakirə predmeti olmuşdu və orada Ali Baş Komandanımız Azərbaycan Prezidenti demişdi ki, 1920-ci ildə qəbul edilən qərar Dağlıq Qarabağın Azərbaycanın tərkibində saxlanılmasından bağlı olubdur. Bu deməkdir ki, 20-ci ilə qədər də Dağlıq Qarabağ Azərbaycanın idi. Amma biz bilirik ki, zaman-zaman ayrı-ayrı tarixçilər, ayrı-ayrı rəsmilər, ayrı-ayrı diplomatlar bunu yenə məhz erməni maraqları nöqteyi nəzərindən şərh etməyə çalışırdılar. Elə bu yaxınlarda biz müharibə getdiyi dövrdə Ermənistan Prezidenti Armin Sarkisyanın dilindən də qərb mediasında yenidən səsləndirdiyi fikirlər vardı. Amma məsələndadır ki, Vladimir Vladimirovich Putinin ifadə elədiyi bu fikir həmişə Azərbaycanın olub fikri əslində həm hüquqi kontekstdə həmişə Azərbaycan olub, həm də tarixi kontekstdə Azərbaycanın olubdur mənasını verir və mən düşünürəm ki, bu vaxta qədər sizin də buyurduğunuz kimi edilən spekulyasiyanın qarşısını aldı bir dəfəlik. Çünki hazırda yeni bir mərhələ başlayır, 44 günlük müharibədən sonra yeni geostrateji reallıq yaranıbdır və bu reallığın dərk olunması məhz oradan başlayacaqdır. Qarabağ problemi və ona olan münasibətdən başlayacaq. Bundan bir qədər əvvəlsə Rusiya Federasiyasının prezidenti demişdi ki, mən düşünürəm ki, Qarabağ münaqişəsi termini artıq siyasi leksikondan çıxmalıdır. Diqqət etsək görəcək ki, sentyabr ayının 27-sindən bu günə qədər davam edən müharibənin aktiv fazasında da, sonraki diplomatik siyasi fazasında da Rusiya Federasiyasının prezidenti bir ardıcıllıq nümayiş elətdirməyi bacarıbdır və obyektiv yanaşmağı bacarıbdır bu proses ərzində. Düşünürəm ki, bu müsahibədə səslənilən fikirlər də bir daha həqiqətin əslində Rusiyanın prezident tərəfindən ifadə olunması idi. Hikmət müəllim, Vladimir Putin açıq şəkildə Azərbaycanın müstəqil dövlət olduğunu və eyni zamanda etibarlı tərəfdaş olduğunu bildirdi və öz müttəfiqini özünün seçmə hüququna malik olduğunu bir daha vurğuladı və əlbəttə ki, burada Rusiya Vladimir Putin Türkiyəni nəzərdə tuturdu. Bax, bu fikrin səslənməsində Rusiya-Türkiyə münasibətlərinin rolu nə dərəcədədir? Bu fikir niyə məhz indi səsləndirildi və əslində bu fikirdə verilən məsajlar nədən ibarət idi? Burada çox mühüm məsajlar vardı. Həm Rusiya-Türkiyə münasibətləri kontekstində, həm Rusiya-Azərbaycan münasibətləri kontekstində, həm də bundan sonraki mərhələdə bu münaqişə ilə əlaqədar olmağa çalışan, tərəf kimi görünməyə çalışan, maraqlı olmağa çalışan tərəflərə verilən bir məsaj vardı. Hər şeydən öncə qayıdaq Rusiya-Azərbaycan münasibətlərinə. Bu
fikirdə bir daha təsdiq olundu ki, Azərbaycan müstəqil dövlətdir və bu fikri səsləndirən tərəf Rusiya Federasiyasının prezidentidir. Çünki postsovet məkanında olan, postsovet respublikaları arasında olan münasibətlər bəzən üfüqü, bəzən şaquli kimi qiymətləndirilir ayrı-ayrı ekspertlər tərəfindən. Amma Azərbaycana münasibətdə heç vaxt bu vaxta qədər iddia elə bilməyib ki, Azərbaycanın hər hansı postsovet ölkəsi ilə və bu ölkə hər hansı bir dünya ölkəsi ilə münasibətləri şaqulidir. Belə bir şey yoxdur. Bu, əslində, bu vaxta qədər Azərbaycan müstəqil siyasət həyata keçirir, milli maraqlarımıza uyğun olan xarici siyasət həyata keçirir deyən Azərbaycan prezidentinin fikirlərindəki olan reallığın bir daha təsdiqi idi. Bu çox mühüm məsələdir. İkincisi, bu illər ərzində Rusiya Federasiyasının prezidentini bu qənaiyyətə gətirəcək olan addımların atılmasıdır. İki tərəfli münasibətlərdir. Yəni, Rusiya-Azərbaycan münasibətləri iqtisadi müstəvidə, hərbi müstəvidə, əməkdaşlıq kontekstində, mədəni-humanitar müstəvidə və nəhayət çox əsirlik tarixi keçmişə söykənərək qurulan münasibətlərdir ki, bugün hazırda yüksək səviyyədədir. Biz bəzən bunu müttəfiqlik adlandırmasaq da, strateji müttəfiqlik səviyyəsində olan münasibətlər kimi xarakterizə edirdik. Ekstremal vəziyyətdə, sentyabr ayının 27-sindən sonraki yaranmış bu mürəkkəb vəziyyətdə bu bir daha özünü ispat elədi ki, doğrudan da bu iki ölkə arasında beynəlxalq hüquqa əsaslanan üfüqi, yəni bərabər hüquqlu və qarşılıqlı etimada söykənən münasibətlər var. Və bu çox mühüm bir məsələdir. Nəyə görə mühümdür? Çünki Rusiya Federasiyası təkcə bizim regionda aparıcı ölkələrdən biri deyil, həm də bütövlükdə dünya siyasətini müəyyənləşdirən ölkələrdən biridir. Burada ayrıca əhəmiyyət kəsb edən sizin dediyiniz məsələ, çox incə bir məsələyə diqqət çəkdiniz, Türkiyə-Rusiya münasibətləri. Rusiya prezidenti dedi ki, Azərbaycan müstəqil dövlətdir və öz tərəfdaşlarını özünün seçmək hüququ var. Bu, əslində, BMT nizamnaməsinin 51-ci maddəsində əsaslanmaq deməkdir və Türkiyə-Rusiyanın da etibarlı bir müttəfiq kimi, beynəlxalq hüquqa hörmət edən bir ölkə kimi beynəlxalq hüququnun tələblərindən gələn əsasların hər hansı iki ölkə arasındakı münasibətləri də qəbul etməsi deməkdir. Bu, çox yaxşıdır. Həm də bu, mən düşünürəm ki, elə belə də ifadə eləmək lazımdır. Türkiyənin Cənubi Qafqazda artıq iştirakçılığını və yaxşı mənada iştirakçılığını qəbul etmək lazımdır. Və ən əsas məsələ bilirsiniz mədir? Baxmayaraq ki, Türkiyə NATO ölkəsidir, Azərbaycanın tarixi təbii müttəfiqidir. Onun regiona gəlməsi çox ölkələri qıcıqlandırır və eyni zamanda hətta bəzi hallarda eyni ittifakda, yəni Şimali Atlantika blokunda müttəfiq olan bəzi ölkələrin kəskin reaksiyasına səbəb oldu, biz bunu bilirik. Amma Rusiya bunu qəbul edir. Bu deməkdir ki, Rusiya-Türkiyə münasibətlərinin çox yaxşı perspektivləri var. Bu ciddi əsaslara söykənir və 2011-ci ildən bugünə qədər dünyada baş verən proseslər iki ölkə arasında yeni münasibətlər sistemi formalaşdırır və bu yeni keyfiyyətdə təzahür edir. Yaxın şərqdəki tərəfdaşlıq, Şimali Afrikadakı tərəfdaşlıq və hərbi sənaye istiqamətində qurulan tərəfdaşlıq, NATO ölkəsi olan Türkiyənin öz təhlükəsizliyinlə bağlı S-400-ləri alması və biz bilirik ki, bu çox mühüm bir hadisədir. Azərbaycan prezidenti bu hadisəni şərh edərkən dedi ki, bu sadəcə hər hansı bir silahın alınması deyil, müdafiə sisteminin alınması deyil, bu həm də dövlətlər arasında qarşılıqlı etibar məsələsidir. Və mən düşünürəm ki, burada Azərbaycanın roluna toxunmaq lazımdır. Çünki Rusiya-Türkiyə münasibətlərində daim Azərbaycan aktiv və bu münasibətləri təşviq edən və eyni zamanda koordinasiya edən bir ölkə rolunu oynayıbdır. Biz bilirik ki, Rusiya səfirinin Türkiyədə öldürülməsi hadisəsini bilirik, Rusiya səfirinin vurulması hadisəsini. O illərdə Azərbaycan çox aktiv və strateji diplomatiya yürütməyi bacardı. Konfliktin dərinləşməsinə imkan vermədi və nəhayət vasitəçilik rolu oynamaqla bu münasibətlərin hazır ki, mərhəliyə daşınmasına xidmət göstərdi. Və biz bugün artıq Qarabağ müharibəsində onun bəhrəsini görürük, belə demək mümkündürsə. Ona görə də mən düşünürəm, dedim ki, üçüncü bir mesaj vardı, dünyaya verilen mesaj vardı. Yani dünya bunu bu cür dərk etməlidir ki, artık hazır ki, yeni geostrateji reallıq kontekstində Rusiya Türkiyəni qəbul edir, tərəfdaş kimi qəbul edir və bu tərəfdaşlığın gələcəkdə də çox yaxşı perspektivləri var. Hikmət müəllimə, Vladimir Putin Rusiya-Türkiyə, Qarabağda olacaq, Rusiya-Türkiyə müşahidə mərkəzindən də danışıb. Bu mərkəzin fəaliyyəti necə tənzimlənəcək? Aslında artık
ilk müjdəni belə demək lazımdır mən düşünürəm ki, çünki doğrudan da 100 ildən artıq bir müddətdir ki, iki ölkə arasında Cənubi Qafqazda ortaq tərəfdaşlıq yox idi. Halbuki hər iki ölkənin, yəni Türkiyənin də, Rusiyanın da maraqları bunu diktə edirdi. Sadəcə bir növ ermənilərin işğalçılıq siyasəti və Dağlıq Qarabağ münaqişəsində olması bu münasibətləri bir növ girov götürmüşdür. Ona görə də Putin dərin düşünməyi bacaran dövlət xadimi kimi bundan xilas ola bildi və mən düşünürəm ki, bu güclü siyasi iradə tələb edirdi. Və bu imzalanan bəyanatın 5-ci bəndini Azərbaycan Prezidenti Noyabr ayının 9-undan 10-una keçən gecə oxuyan zaman 5-ci bəndin üstündə ayrıca dayandı. Dedi ki, regiona yeni gözətləmə, monitoring mərkəzi qurulacaqdır və burada Türkiyə ilə Rusiya bərabər iştirak edəcəkdir. Bax, mən müjdə dediyim bu hadisə edəsində, bilirsinizmi? Hadisələr fərqli cürdə inkişaf edə bilərdi, çox kritik vəziyyət yarana bilərdi, amma yenə burada görünür ki, Azərbaycanın rolu ortaya çıxır və bundan sonra biz nəyin şahidi olduq? Rusiya Müdafiə Nazirliyi ilə Türkiyə Müdafiə Nazirliyi arasında 5 bəndlik məhz bu yaradılacaq idarə etmə mərkəzinin, nəzarət etmə mərkəzinin fəaliyyətini detalları aydınlaşdırıldı. Hələlik 5 bənd üzərində, amma görüşmələr davam edir. Və mən düşünürəm ki, burada yenə bəzi dövlət məmurları tərəfindən və xüsusən bəzi media tərəfindən, erməni lobbisinin təsiri altında olan Rusiya mediası tərəfindən, özümədən erməni mediası tərəfindən bu hadisələr manipulyasiya edilirdi və bu da istər-istəməz Azərbaycanın Milli İnformasiya Məkanına və Türkiyənin Milli İnformasiya Məkanına negatif təsir göstərirdi. Burada bir ajiotaj yaratmağa çalışırlar. Bax, biz bunu informasiya müharibəsinin bir komponenti kimi qəbul etməliyik və bu cürdə baxmalıyıq. Buna cəhd edirlər əslində. Amma Rusiya Federasiyası Prezidentinin bu açıqlaması ona da son qoydu və xatırlayırsınızsa, hələ ona qədər bir gün öncə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov dedi ki, ən yüksək səviyyədə hər şey razılaşdırılıbdır. Ən yüksək səviyyə deyiləndə şübhəsiz ki, dövlət başçıları, prezidentlər nəzərdə tutulur. Əslində bu bir daha Rusiya Federasiyasının prezidentinin dilindən səsləndi ki, bu bizim ortaq layihəmizdir və biz burada ortaq şəkildə iştirak edəcəyik. Qalan digər texniki məsələlər, dronlar vasitəsi, dronların adını çəkdi Rusiya Federasiyasının prezidenti. Amma digər məsələlər də əlbəttə ki, razılaşdırılacaqdır və yenə mühüm bir məsələni qeyd etdi ki, bu Azərbaycanın öz işidir, hansı ərazidə necə yerləşdirmək. Və mən düşünürəm ki, bu çox mühüm məsələdir. Hətta qeyd elədi ki, Vladimir Putin Azərbaycan özün məkanını seçəcək. Öz məkanını seçəcək. Çünki artıq yenə biz bilirik ki, Dağlıq Qarabağ adlı bir ərazi yoxdur, inzibati struktur yoxdur. Hətta münaqişə də yoxdur artıq. Və Azərbaycanın ərazisidir. Bəzən yenə bu manipulyasiya edilir. Yazırlar ki, Qarabağda yerləşdirilməyəcək, Azərbaycanda yerləşdiriləcək. Yəni bir düşünmək lazımdır. Əgər bir ölkənin, iki ölkənin prezidenti eyni şeyi ifadə edirsə, Rusiya Federasiyasının prezidenti də, Azərbaycan prezidenti də, Türkiyə Cümhuriyyəti prezidenti də. Belə olanda əgər hər yer Azərbaycandırsa, biz burada ad axtarmalı deyilik. Qarabağ deyəndə nə nəzərdə tutulur? Azərbaycan. Bu Azərbaycan nəzərdə tutulur. Ona görə də mən düşünürəm ki, dərhal sonra nə baş verdi? Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko açıqlama verməli oldu. Qeyd elədi ki, birincisi, çox mühüm məsələyə toxundu. Qeyd elədi ki, ona sual verdilər ki, Ermənistanda baş verən proseslər Qarabağa nə şəkildə təsir göstərə bilər? Dedi, heç bir şəkildə. Yəni, bugün Ermənistanda nə baş verirsə onun daxili işidir. Qarabağın artıq, Ermənistanda heç bir əlaqəsi yoxdur, ona görə heç bir təsir göstərə bilməz. Biri var ki, biri bunu biz deyə bilərdik və doğrudan da reallıq bundan ibarətdir, artıq o məsələ yoxdur. Bir də var ki, bunu bizim regionda geostrateji şərtləri formalaşdıran ölkələrdən birinin çox ciddi bir rəsmisidir. Bu da düşünürəm ki, ayrıca bir hadisədir. Ona görə də mən düşünürəm ki, bu bütün bunları yaxşı olar ki, biz Azərbaycanın əldə etdiyi strateji qələbələr kontekstində qiymətləndirək. Mən niyə qələbələr cəm şəklində deyirəm? Çünki birincisi hərbi qələbəmizdir, 44 günlük davam edən müharibə, sonra diplomatik və siyasi qələbəmizdir. Ona görə də mən düşünürəm ki, dekabr ayının birinə qədər artıq regionda yeni yaranmış şərtlər hamı tərəfindən dərk ediləcəkdir və qələbəmizin böyüklüyü, bu əldə etdiyimiz qələbənin tam tablosu onda daha aydın görünəcəkdir və zaman keçdikcə daha çox dərk ediləcəkdir. Hikmət müəllim, Vladimir Putinin müsahibəsində onun Ermənistana münasibəti necə görünürdü kənardan? Baxın, burada çox ciddi bir məsələ vardı. Yenə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı məsələsinə toxunuldu. Rusiya Federasiyasının prezidenti dedi ki, mən həm beynəlxalq hüquqa hörmət edən, həm də bütün tərəfdaşlarım qarşısında götürdüyüm öhdəlikləri yerinə gətirən bir dövlətəm. Çünki elə Rusiya mediasında bəzən
Rusya informasiya məkanında buna kölgə salmağa çalışırdılar. Biz ayrı-ayrı, mən adlarını çəkməyəcəm, media resurslarında söhbətin hara qədər gətirildiyi, necə manipulyasiya edildiyini şahid olurduq. Mən düşünürəm ki, Vladimir Putin'in verdiyi bu mesajlar həm də əslində Rusiyanın mediası üçündür. Yəni siz nəyi necə müzakirə edirsinizsə, onu Rusiya dövlətinin rəsmi mövqeyindən uzlaşdırmalısınız. Doğrudur, biz sentyabr ayının 27-sindən bugünə qədər gəldiyimiz o mərhələdə çox ciddi dəyişikliklərin baş verdiyinin şahidi olduq. Həm də media müstəvisində, həm də informasiya müstəvisində. Amma Putin dedi ki, mənim Ermənistanla götürdüyüm öhdəçilik Ermənistanlandır və Dağlıq Qarabağımda heç bir aidiyyəti yoxdur. Ona görə bir daha dəfələrlə demişdi, yenə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına məsələsinə toxundu və dedi ki, orada Qarabağ yoxdur və ümumiyyətlə Qarabağ məsələsi yoxdur. Çünki bu münaqişə artıq siyasi leksiyondan çıxmalıdır. Qaldı ki, Ermənistanı xilas etmək məsələsinə çox mühüm bir mesaj verdi. Dedi ki, bu cür qərar qəbul etməsəydi, Ermənistan intihar etmiş olardı. Bilirsiniz mi? Ermənistan mətbuatına qədər gizlətsə də, həm biz real hərbi vəziyyəti bilirik, Ermənistanın itkilərini bilirik. Həm də Putin bunu çox yaxşı bilir. Ona görə də əslində həm də ermənilərə mesaj verirdi, həm də o Rusiyadakı erməni pərəst müəyyən güclərə, lobbiyə mesaj verir ki, əslində Rusiya sizi yenə xilas edibdir. Yenə xilas edibdir. Çünki əks təqdirdə bu Ermənistanın özünü intiharı olardı. Ona görə də mən düşünürəm ki, bu mesajlar düzgün oxunmalıdır. Azərbaycanda da düzgün oxunmalıdır. Eyni zamanda bu məsələlərin başqa bir tərəfindən ibarətdir ki, hazırda ATƏT-in digər iki həmsədri, Minsk qrupunun həmsədirləri müxtəlif şəkildə bu məsələni yenidən gündəmə gətirməyə çalışırlar. Yenidən status söhbətini atırlar ortaya, status məsələsini ortaya atırlar. Bu da onlara verilən bir mesajdır ki, artıq məsələ qutarıbdır. Üç tərəfli bəyanat imzalanıbdır, məsələ qutarıbdır. Ona görə də mən düşünürəm ki, bu çox əhəmiyyətli fikirlərdir bunların hər bir özlüyündə qiymətlidir və bunlar əslində yeni mərhələdə Türkiyə, Rusiya, Türkiyə, Azərbaycan və Türkiyə, Rusiya münasibətləri üçün böyük bir əməkdaşlıq platformasının yaranacağını və bu platforma üstündə yeni bir dostluq, yeni bir inteqrasiya, yeni bir əməkdaşlığın inşa edəcəyinin göstəriciləridir. Elə Hikmət müəllim, yeri gəlmişkən Ermənistandakı son vəziyyəti necə qiymətləndirirsiniz və bu Paşinyanın istifası ilə nəticələnə bilərmi? Mövzumuzu dəyişmədən istəyirsiniz elə buradan davam eləyək. Bugün Paşinyanın, mənim adımın partiyasının təhlükəsizlik məsələləri üzrə müşaviri çıxış eləyib və deyib ki, Ermənistanın ordusu ümumiyyətlə yoxdur. Biz bugün artıq Ermənistanın ordusu deməməliyik. Bu nə deməkdir? Bu əslində o fikirlərin, özünü intihar fikrinin daxilində də təsdiq olunması deməkdir ki, əgər bir xalqın, bir dövlətin ordusu yoxdursa, demək bu bir tipdir. Növbəti hər bir addım onun doğrultan həqiqi mənasında intihar olacaqdır. Ona görə də Ermənistandakı siyasi vəziyyət çox gərgindir. Amma nə qədər gərgin olsa, nə qədər radikallar, pseudo-radikallar və yaxud pseudo-vətənpərvərlər özlərini meydanda qəhrəman kimi təqdim etməyə çalışsalar da, bu məğlubiyyəti qəbul etmək istəməsələr də bir reallıq var. O reallıq bilirsiniz nədən ibarətdir? Ermənistanın baş nazirinin bildiyi və açıq şəkildə ifadə etdiyi reallıqdır. O dedi ki, əgər siz doğrudan da nəsə istəyirsinizsə, nəyisə dəyişmək istəyirsinizsə, gəl mənim sizə üç şərtim var. Meydana çıxıb deyin ki, biz Rus sülh məramlarını istəmirik getsin. Çıxıb deyin ki, müharibəni yenidən başlatmaq istəyirik və ondan sonra mən sizinlə hər cür danışığa hazıram. Və meydanda Rusiyaya qarşı tələblər irəli sürün. Əslində onların o dırnaq arası qəhrəmanlığını onların əlindən aldı ki, siz nə edə bilərsiniz? İfşələdi, real vəziyyət bundan ibarətdir. Onun bu çağırışından sonra bir nəfər çıxıb orada səsləndirə bildim ki, gəlin bu imzalanmış bəyanatı tanımayaq, deyə bilmirlər. Çünki real hərbi vəziyyəti bilirlər artıq nə qədər orada qəhrəmanlıq dırnaq arası göstərməyə çalışsalar da. Rusiyanın əleyhinə fikir səsləndirə bilirlərmi? Yox, bilirlər ki, Rus sülh məramları onları xilas edibdir. Ona görə də mən düşünürəm ki, əslində, proqnozlaşdırılırdı ki, bu hadisələrdən sonra Ermənistanda meydanlara 300 min, 150 min insan çıxacaqdır. Maksimum sayı 1500 olubdur. Çünki mütləq məğlubiyyətdir bu. Ən radikal, daşnaq sünüt olsun, asalası olsun, nə bilmən, kimi olursa olsun, o yalancı qəhrəmanları olsun. Hamısı dərk edir ki, Azərbaycan onlara elə bir tarixi dərs verib ki, bundan 100 il sonra da onlar üzərinə gələ bilməyəcəklər həm iqtisadi müstəvidə, həm hərbi müstəvidə. Ona görə də Alibaş komandanımız Cəbrəlidən yaxşı mesaj verdi. Deyirdi, ey qəhrəmanlar, mən sizin qurduğunuz ordunu, Köçəryan, Sarkisyan məhv etdim. O döşünüzdəki dəmir-dümürü çıxardın, atın. Atın. Bu, hər bir Azərbaycanlı üçün qürur verici sözlərdir. Hamımız bunu gözləyirdik. Və mən düşünürəm ki, Ermənistanda o
neçə illərdir formalaşdırılmış qalib xalq eforiyası çökür, dağılır. Çünki onlar qalib deyildilər. Çünki onları bizim qələbəmiz uğurlanıb onlara verilmişdi. Azərbaycan diplomatiyasının ən böyük uğuru ondan ibarətdir ki, həm də bizim qələbəmizi uğrayıb onlara verənləri bizim tərəfdaş etdi. Regionda 200 ildir ki, toqquşma kimlər arasında baş verir, biz bilirik. Amma son günlər eşidirik ki, Rus sülhməramları ilə ermənilər arasında toqquşma verdi. Baxın, bu kardinal bir dəyişiklikdir, strateji bir dəyişiklikdir. Ona görə də Ermənistanda gec-gecə dərk edəcəklər və reallıqla hər gün daha çox tanış olduqca, nə cür böyük bir məğlubiyyətə uğradıqlarını tam başa düşəcəklər. Təşəkkür edirəm, Hikmət müəllim. Çox sağ ol. Sağ ol. Qonağımız millət vəkili Hikmət Babaoğlu idi. Biz Vladimir Putinin müsahibəsi və bu müsahibənin gələcək Rusiya-Azərbaycan münasibətlərinə təsirindən danışırdıq. Görüşənədək.